Mən Sabir 30 ilə yaxındır ki, maldarlıqla məşğulam. Qonşum Voronejdən buzov gətirib satırdı, mən də 5 buzov aldım. Elə onunla da başladım artırmağa. Atam müəllim, anam müəllimə olmasına baxmayaraq, təsərrüfatımı öyrənə-öyrənə bu səviyyəyə çatdırdım. Ataların sözü var, heyvanın südü onun dişindədir. Yoncadır, buğdadır, bunlar bir tərəfli yemlərdir. Belə olanda heyvan yerində sayır. Ağdaş yemləri ilə heyvanlar daha sağlam olur. Çəkisi tez artırır, südü də bol olur. Ağdaş yemləri ilə siz də mənim kimi qabağa gedəcəksiniz. Məsləhət verməyi xoşlanmıram, özünüz alın, sınayın. Ağdaş Yem Fabriki. Sağlam yem, əla nəticə. Gilan Holding zəmanəti ilə.